Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İyun ayının 16-sında saat 16:40 radələrində Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Qubadlı əlahiddə Sərhəd Diviziyasının xidməti ərazisində yol qəzası baş verib. APA'nın sorğusuna cavab olarak DSX'dan bildirilib ki, sərhəd döyüş məntəqələrindən hərbi hissəyə geri qayıdarkən Laçın rayonunun Cicimli kəndi yaxınlığında MAZ markalı yük avtomobili idarə etmənin itirilməsi səbəbindən yol kənarındakı dərəyə düşüb. Nəticədə avtomobildə olan hərbi qulluqçular baş leytinant Nəsibov Elməddin Süleymanoğlu və Gizir Kamallı Kamal vilayət oğlu dünyasını dəyişib.